Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev birgə əməliyyat taktiki təlimi izləmək üçün təlim mərkəzinə gəldi. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Ali Baş Komandan İlham Əliyevə raport verdi. Möhtərəm Prezident Cənab Ali Baş Komandan, Silahlı Qüvvələrin hissə və bölmələri, Daxili İşlər Nazirliyinin daxili qoşunları, Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları şəxsiyyəti göstərici təlimə hazırdır. Məruzə edir Müdafiə Naziri General Polkovnik Həsənov. General Polkovnik Usubov. Sağ ol. General Zadaliyev. General Zaguliyev. Sağ ol. General Polkovnik Sadıkov. Sağ ol. General Leytan Aliyev. General Mayor Mamadov. Sağ ol. Azad. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Ali Baş Komandan İlham Əliyevə birgə əməliyyat taktiki təlimdə nümayiş etdiriləcək təlim yerlərinin ümumi sxemi barədə məlumat verdi. Sonra dövlət başçısına Azərbaycan ordusunun yeni, ən müasir standartlara cavab verən hərbi texnika, silah və sursatları təqdim olundu. Hazırda respublikamızda ordu quruculuğu ən prioritet məsələlərdən biridir. Təbii ki, müharibə şəraitində yaşayan ölkə üçün bu xüsusi əhəmiyyət kəsb edir. Son illərdə Azərbaycan silahlı qüvvələri əsaslı inkişaf yolu keçib. Ordumuzun maddi texniki bazası hər tərəfli müasirləşdirilib. Ordumuzun döyüş qabiliyyəti artıb, respublikamızda dünyanın ən nizami ordularından biri formalaşdırılıb. Maddi texniki bazası durmadan təkmilləşdirilən ordumuzun peşəkarlığı da artır. Son illər ərzində ordumuzun təchizatında böyük uğurlara nail olunub. Azərbaycan hərbi məqsədlər üçün böyük miqdarda vəsait xərcləyir. Ölkəmizin dövlət büdcəsində ən böyük xərclər orduya sərf edilir. Son illərdə Azərbaycanın silahlı qüvvələri ən müasir silahlarla təchiz olunub. Bu zirehli maşınlar ən müasir tanklar, artilleriya qurğuları və digər texnikalar düşmə istənilən hədəfini məhv etməyə qadirdir. Dövlət başçısının da dəfələrlə vurğuladığı kimi hərbi xərclər ümumi büdcəmizdə bundan sonra da üstünlük təşkil edəcək. Azərbaycanda son illərdə müdafiə sənayesi də əsaslı inkişaf yolu keçib. Gələcəkdə yerli istehsalın daha da genişləndirilməsi ilə bağlı böyük işlər görülür. Artıq ölkəmiz güclü hərbi sənayeyə malikdir. Azərbaycanın müdafiə sənayesinin məhsulları dünya sərgilərində nümayiş etdirilir və ildən ilə respublikamızın ixrac imkanları artır. Ölkəmiz həm xaricdən ən müasir hərbi texnikalar alır, həm də yerli hərbi sənayeni daha da inkişaf etdirir və genişləndirir. Azərbaycan silahlı qüvvələrinin texnika, silah və sursatlarına baxışdan sonra yeni silah sistemlərinin nümunəvi atışlarına başlandı. 20 miqyaslı birgə əməliyyat taktiki təlimlər keçirildi. Ümumilikdə təlimlərə 4000 nəfərə dək şəxsi heyət, 80 tank, 100-ə dək zirehli döyüş maşını, 80-ə qədər artilleriya sistemi, 10 döyüş təyyarəsi, 20-ə dək döyüş və nəqliyyat döyüş vertolyotu cəlb edilib. Təlimlərdə Azərbaycan Respublikası ərazisinin müdafiə və təcavüzkarların məğlubiyyətə uğradılması məqsədi ilə silahlı qüvvələrimizin və başqa silahlı birləşmələrimizin birgə fəaliyyətinin planlaşdırılması və təşkili, həmçinin dövlət sərhədinin mühafizəsi və müdafiəsi, əks hücuma keçməklə təcavüzkarın əsas qüvvələrinin darmadağın edilməsi ilə bağlı məsələlər diqqət mərkəzində oldu. Təlimlərdə qarşıya bir sıra məqsədlər qoyuldu və tam yerinə yetirildi. Azərbaycan Respublikası Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi, Daxili Qoşunları və Dövlət Sərhəd Xidmətinin birləşmə hissə və bölmələrinin ərazi müdafiəsi çərçivəsində birgə döyüş tətbiqinin planlaşdırılması və qarşılıqlı əlaqələrin təşkili üzrə müxtəlif səviyyələrdə qərargahlar arasında koordinasiyanın təmin edilməsi təlimin başlıca hədəflərindən biri idi. Dövlət sərhədinin mühafizəsi, ərazi müdafiəsinin aparılması və əks hücum əməliyyatının gedişində silahlı qüvvələrin və başqa silahlı birləşmələrin uzlaşma fəaliyyətinə nail olunması, birləşmə hissə və bölmələrin döyüş fəaliyyətinin sinxronlaşdırılması da təlimlərdə diqqət mərkəzində idi. Silahlı qüvvələrin və başqa silahlı birləşmələrin birgə döyüş fəaliyyətinin gedişində qoşunların koordinasiyalı şəkildə idarə edilməsi və informasiya mübadiləsinin saxlanması üzrə qərargah fəaliyyətinin məşqinə də xüsusi diqqət yetirildi. Təlimin əsas mərhələsində aviasiya zərbələrinin və artilleriya sistemlərinin döyüş atışının praktiki idarə olunması, hava desantının çıxarılması, müxtəlif qoşun növləri və xüsusi qoşunların hücum əməliyyatında tətbiqi məsələləri işləndi. Birləşmə, hissə və bölmələrin taktiki fəaliyyətləri və silah sistemlərinin real atışları həyata keçirildi. Müxtəlif güc strukturlarının birləşmə və hissələri arasında qarşılıqlı əlaqələrin saxlanması təmin edildi. Ümumilikdə silahlı qüvvələrin yaradılmasının 96-cı il dönümü münasibəti ilə Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyinin Daxili Qoşunları və Dövlət Sərhəd Xidmətinin birləşmə və hissələrinin 20 miqyaslı birgə əməliyyat taktiki təlimlərində qarşıya qoyulan bütün məqsədlərə nail olundu.
təlimə cəlb edilən bütün şəxsiyyət yüksək döyüş hazırlığı nümayiş etdirdi. Bununla da təlimin aktiv mərhələsi başa çatdı. Sonra Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyev hərbçilər qarşısında çıxış etdi. Dövlət başçısı Silahlı Qüvvələr Günü və birgə əməliyyat taktiki təlimlərin yüksək səviyyədə keçirilməsi münasibətilə şəxsiyyəti təbrik etdi. Prezident İlham Əliyev son illərdə Azərbaycanda ordu quruculuğu sahəsində böyük uğurlar qazanıldığını vurguladı. Hazırda Azərbaycan ordusunun dünyanın ən güclü ordularından biri olduğunu bildirdi. Dövlət başçısı son 10 ildə respublikamızda hərbi xərclərin 20 dəfə artdığını və bunun Ermənistanın dövlət büdcəsini təqribən 2 dəfə üstələdiyini dedi. Prezident İlham Əliyev 2005-ci ildən bəri ölkəmizdə müdafiə sənayesinin əsaslı inkişaf yolu keçdiyini və hazırda respublikamızın hərbi sənayesində 900 adda məhsulun istehsal edildiyini vurguladı. Dövlət başçısı Azərbaycanda hərbiçilərin sosial müdafiə məsələlərinin uğurla həllini tapdığını qeyd etdi. Onların maaş və pensiyalarının mütəmadi artırıldığını deyən Prezident İlham Əliyev, orduda 20 il müddətində qüsursuz xidmət edən hərbiçilərin məişət problemlərinin də dövlətin diqqət mərkəzində olduğunu bildirdi. Ötən müddətdə bu qismdən olan hərbiçilərə dövlət tərəfindən 200 mənzilin verildiyini və 2014-cü ilin sonuna uzun müddət hərbi xidmətdə olduğu üçün mənzil alan hərbiçilərin sayının 500-ə çatdırılacağını vurguladı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı aparılan danışıqları ətraflı xarakterizə edən dövlət başçısı ölkəmizin bundan sonra da prinsipial mövqeyində qalacağını və mütləq işğal altında qalan torpaqlarını azad edəcəyini vurguladı. Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə, o cümlədən Şuşada, Xankəndidə qaldırılmalıdır və qaldırılacaqdır. Bu bizim əsas vəzifəmizdir. Bu vəzifəyə biz çatacağıq. Və hər gün, hər an biz bu hədəfə yaxınlaşırıq və bugünkü təlimlər bir də onu göstərir ki, bir addım da biz bu hədəfə yaxınlaşmışıq. Prezident İlham Əliyev Silahlı Qüvvələr Günü münasibəti ilə bir daha şəxsi heyəti və Azərbaycan xalqını təbrik etdi, ən xoş arzularını çatdırdı. Sonra dövlət başçısının 24 iyun 2014-cü il tarixli müvafiq sərəncamına uyğun olaraq bir qrup hərbiçiyə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, vətən uğrunda və hərbi xidmətlərə görə medalları eləcə də qiymətli hədiyyələrin təqdimatı oldu. Bununla da birgə əməliyyat taktiki təlimlərinin keçirilməsi mərasimi başa çatdı.